Tarixi abidələrimiz, milli sərvətimiz olan heykəllər nəinki qorunub mühafizə olunmalı, həm də təmiz saxlanılmalıdır. Amma dahi şəxsiyyətlərimizin xatirəsini əbədiləşdirmək məqsədi ilə ucaldılan heykəllər baxımsız vəziyyətdə olmasına təsadüf olunur. Təəssüflə qeyd edim ki, uzun müddət ərzində təmizlənməyən, baxımsız qalan heykəllər zamanla korroziya və deformasiyaya uğrayırlar. Elə Bakının yaşlı sakinlərindən biri Xıdır Orucoğlu verilişimizə müraciət edərək görkəmli şair Səməd Vurğunun heykəlinin baxımsız vəziyyətdə olduğunu bildirdi. Deməyin həyatdan gəlib keçibdir, yaşar qəlblərdə özü Vurğunun. Hansı dərə açıb, hansı dağ keçsən, görünər orada izi Vurğunun. Uşaqdan böyüyə hər birimiz vətən sevgisini Səməd Vurğunun qələmindən tökülən kəlmələrlə dilə gətirmişik. Çünki ondan savayı heç kim yurdumuzun gözəlliyini bu qədər gözəl və sadə dillə təsvir edə bilməyib. Ən yeni dövr Azərbaycan poeziyasının banisi, dünyaca əhəmiyyətli əsərlərin tərcüməçisi və bir çox dillər əzbəri əsərlərin müəllifi Səməd Vurğunun əzəmətli heykəli paytaxtımızın mərkəzində ucaldılıb. Lakin şairə verdiyimiz dəyərin tərənnümü olan bu heykəlin vaxtaşırı təmizlənməməsi heç də ürək açan mənzərə yaratmır. Məhz bununla əlaqədar olaraq Səməd Vurğun yaradıcılığının heyranı Xıdır Orucoğlu verilişimizə müraciət edib. Səməd Vurğun bizdən ötənib doğmadır, əzizdir. Mən istəyərdim ki, Səməd Vurğunun adına görə burada heykəli təmizləyələr, təmiz olar. Bakının möhtəşəm arxitekturasına gözəllik qatan bir çox dahi şəxsiyyətlərin heykəlləri də bəzən təmizliyə möhtac vəziyyətdə olur. Bu da təbii olaraq paytaxt sakinlərini məyus edir. Biz də öz növbəmizdə problemlə bağlı Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinə müraciət ünvanladıq. Nazirliyin nümayəndəsi Leyla Sarabi bildirdi ki, məsələ onların nəzərindədir. Bildirmək istəyirik ki, Mədəniyyət Nazirliyinin prioritet məsələlərindən biri də məhz budur və bununla bağlı Mədəniyyət Nazirliyi bir sıra uğurlu layihələr həyata keçirir, bir sıra şirkətlərlə, qurumlarla əməkdaşlıq edir. Növbəti ildən etibarən də eyni şəkildə heykəllərin təmizlənməsi, yuyulması məsələsi gündəmdə olacaq və bir sıra layihələr həyata keçiriləcək. Hər bir azərbaycanlı öz tarixində əhəmiyyətli rol oynayan şəxslərin büstünü onların adına layiq şəkildə görmək istəyir. Ümid edirik ki, aidiyyatı qurumlar sözü gedən mövzuya həssas yanaşaraq təmizlik işlərini daha tez həyata keçirəcəklər.